Derdi bənimlər, dərdim al dinlər və bir-birindən gözəl, hər daim üzlər gülən, hər daim gülən çöhrələrlə həyatımıza bir gözəllik bəxş edən, bizlərə yaşama sevinci bəxş edən dəyərli körpələrimiz, hər birisi bir daha bu gözəl möhtəşəm tədbirdə ürəkdən salam verir. Bəli, bir daha qeyd edir. Bu gün Andaş şəhər Müşfiq İsayev adına tam orta məktəbin 4-cü C sinifinin buraxılış tədbirinə təşrif buyurmuşuq. Hörmətli icab müəlliməni təbrik edirik. Valideynləri təbrik edirik və təşəkkür edirik Nigar müəllimə belə gözəl bir tədbir təşkil etmişsiniz.